Salam dostlar, akşamınız xeyir olsun. Aziz həmvətənlər, dəyərli dostlar, hörmətli xanımlar, bəylər. Biz növbəti söhbətimizə başlayırıq. Vərəsəlik, mən keçən nəfəsindən danışdım. Vəsiyyətnamənin qoyulma qaydaları, tərtibi qaydaları. İndi isə vəsiyyətnamənin dəyişdirilməsi və ləğvi ilə bağlı, sonra vəsiyyətnamənin icrası ilə bağlı və mirasın qəbulu ilə bağlı vaxt olsa sizə ətraflı məlumat verəcəyim. Amma mövzumuzu keçməmişdən qabaq bir sualı mən cavablandırım. Xoş gördük dostlar, axşamınız xeyir olsun, hamınız xoş gəldiniz. Deməli, İlqar Murad adlı dostumuz sual vermişdi ki, keçən dəfə deyəsən messengerlə göndərmişdi, yazıbdı ki, bizim ailə 7 uşaqdan ibarət olub, valideynlərim rəhmətə gedib, evimizin sənədi köhnə sənəddir, domovoy knişka ilə qeydiyyatda məndən və öz ailəmdən başqa kimsə yoxdur. Valideynlərim vəfat etməmişdən qabaq notarial qaydada təsdiq olunmuş vəsiyyətnamə var mənə və kiçik qardaşıma. Başqa uşaqların evə hər hansı iddia edə bilərlərmi? İlqar bəy, əvvəla deyim ki, pasport qeydiyyatının vərəsəliyə heç bir aidiyyatı yoxdur bu bir. İkincisi, sizin və kiçik qardaşınızın adına vəsiyyətnamə qoyulduğuna görə qalan 5 uşağın orada məcbur pay almaq hüququ var. Ona görə də evinizin domovoy knişkası ilə köhnə ortada fərq eləməz. Domovoy knişka ilə siz gedib atanızın adına həmin mülkü mütləq keçirməlisiniz qeydiyyatdan. Ondan sonra müraciət eləməlisiniz. Notariusa danışığınızda belə sualda belə aydın olur ki, siz faktik olaraq qəbul eləmişsiniz miras əmlakı orada yaşamaqla. Ona görə də qəbulda probleminiz olmayacaq. Başqa amma bacı qardaşlarınızın əgər siz istəməsəz, əgər onlar 6 ay müddətində indi izləyəcəm bu məsələni də qəbul eləməyiblərsə, miras əmlakı onların problemi ola bilər. Amma yaxşı olar ki, ata payından, valideynlərinizdən nə düşürsə onlara, vərəsəliyiniz nə düşürsə, ola bu işlərlə payını verəsiniz. Təbii ki, əgər xüsusi ehtiyacı olan bazı qardaşlarınız yoxdursa, yaxşı olar ki, onlar da elə sizin xeyrinizə öz paylarını imtina eləsinlər. Uğurlar razı olurum sizə. Təşəkkürlər, çox sağ olun. Çox sağ olun. Burada mənim adımdan kimsinə yazıb, Qurban Məmmədov salam. Deyəsə, mənim bir adaşım da var burada. Bizim üçün də çox xoşdur adaşımızı burada görmək. Təşəkkürlər. Bəxtiyar bəy, salam. Axşamınız xeyir olsun. Gəncəli qardaşlarımıza salam deyin. Namiq bəy, salam. Axşamınız xeyir olsun. Dostlar, mövzuda keçməmişdən qaba bir şey deyim ki, keçən dəfə söhbətimizdə vəsiyyət tapşırığı ilə bağlı dediklərim, deyəsən, bəzi yoldaşlara tam izah edə bilməmişəm. O ilə bağlı bir neçə sual daxil olub ki, bu vəsiyyət tapşırığı nə deməkdir, bunu bir dəqiq izah edin. Bir də son vaxtlar dünən xüsusilə baş verən, Azərbaycanda baş verən siyasi hadisələrlə bağlı mənə çoxlu müraciət var. Əlövsət müəllimin, Əlövsət Əhədoğlunun, Tural Sadıqlının atası Əlövsət müəllimə qarşı törədilmiş dünənki hərəkətlərlə bağlı mövqeyimizi bildirməyə tələb edir bəzi yoldaşlar, dostlar. Əvvəla vəsiyyət tapşırığı ilə bağlı deyim ki, bu vəsiyyət tapşırığı sözü termin məncə çox uğursuz seçilibdir. Ona görə çox adam bunu başa düşə bilmir. Vəsiyyət tapşırığı, vəsiyyət payı olsaydı bəlkə də məncə daha yaxşı olardı. Bu vərəsələrdən kənar şəxslərə, yəni vərəsələrə istər qanun, istərsə də vəsiyyətnamə üzrə vərəsələrin sırasına daxil olmayan kənar şəxslərə ölənin öz əmlakından nə isə pay verməsidir. Bu vəsiyyət tapşırığı. Bu tapşırıq sözü bizdə tamam biraz başqa bir fikir yaradır. Güya tapşırıq vərəsələrə verilir ki, nəyət eləsinlər. Yox, vəsiyyət tapşırığının icrası tapşırılır ya vərəsələrdən birinə, ya kənar bir adama, yəni ölənin əmlakına kənar bir adam üçün vəsiyyət tapşırıq, vəsiyyət payı ya bir əmlak verilir, ya da xidmət göstərilir, ya onun həyatında nəsə bir təminatlar icra olunur və s. O baxımdan vəsiyyət tapşırığı bilərsiniz, vərəsələrə aid deyil. Yəni, vərəsələrə çatan bir şey deyil. Əksinə, kənar adamlara
çatan bir şeydi. Aydın oldu mu? Vərəsələr isə o vəsiyyət tapşırığının icrası ilə məşğul ola bilərlər və o vəsiyyət tapşırığını da icrasını vəsiyyət edən işlər qanun üzrə vərəsələrə, istərsə də vəsiyyətnamə üzrə vərəsələrdən birinə tapşıra bilər. Və bu tapşırığı icra edən, yəni vəsiyyət tapşırığını icra edən vərəsəyə də tutan mal, əgər o deyir ki, məcburi payı varsa orada, onun payı mütləq o tapşırığın həcmi qədər artırılmalıdır. Yəni o tapşırıq ümumi əmlakın hesabına icra olunmalıdır. Hər hansı vərəsənin, yəni məcburi pay hüququ olan vərəsənin əmlakı hesabına yox. Aydındırmı? Yəni vərəsə vəsiyyət tapşırığı vəsiyyət payı deməkdir əslində mahiyyətcə. Ölən deyir ki, vərəsələrimə onların arasında böldüyüm filan-filan əşyalardan başqa, həm də mənim evimə deyək ki, vaxtilə xadiməli eləyim filan kəsə də bir otaq verilsin, ölənə qədər istifadəsi təmin olunsun. Bu vəsiyyət tapşırığı odur. Yəni vəsiyyət tapşırığı kiminsə xeyrinə edilən bir hərəkətdir. Mahiyyəti bunun budur. O ki, qaldı Tural Sadıqlının ailəsinə qarşı olan hərəkətlərə bu barədə icazə verin mövzumuzu, söhbətimizi eləyək dostlar. Həm də xahiş edirəm bunu tez-tez yayın ki, bu söhbətimizi daha çox vətəndaş bundan faydalana bilsin. Və vaxtımız qalsa və çalışacağım ki, mütləq buna vaxt ayıraq. Baş verən hadisələr Azərbaycanda çox pis bir tendensiyanın davamıdır. Başlanğıcı deyil, davamıdır. Həm də çox pis formada davamıdır. Ona görə də bu barədə mütləq mən öz fikrimi deyəcəyim. Yəqin bir də sizinlə müzakirə edərəm məsələləri. Vahab Sultanov deyir ki, Qurban bəy səs gəlmir. Niyə? Səs niyə gəlməsin ki səs? Başa düşmədim. Heç kəs səs eşitmir. Cəlil müəllim, axşamınız xeyir. Xoş gördük sizi. Əgər səsi Qoşqa bəy deyir ki, səs gəlir. Görünür, sizin kompüterdən isə problem var. Çünki başqa dostlarımız eşidir. Başqa dostlarımız eşidir səsi. Dostlar, vəsiyyətnamə qoyan adam onu həm dəyişdirə bilər, həm də ləğv edə bilər. Vəsiyyətnamənin dəyişdirməsi və ya ləğvinin də üç üsulu var. Deyir ki, yeni vəsiyyətnamə gedib vətəndaş qoya bilər və o yeni vəsiyyətnamədə əvvəl qoyulan vəsiyyətnamənin bu və ya digər şərtlərini, tapşırıqlarını ləğv edə bilər. Bu bir üsuludur. İkinci üsul, gedib notarial orqanına ərizə verir ki, mən filan vaxt qoyduğum vəsiyyətnaməmi tamamilə ləğv edirəm. Yəni, birinci qaydada yeni vəsiyyətnamə qoymaqla əvvəlki vəsiyyətnamənin bu və ya digər şərtlərini rədd edən, dəyişdirən yeni vəsiyyətnamə qoymaqla bu həyata keçirilir. İkinci, notarial orqanına ərizə verməklə. Üçüncü isə çox sadədir, gedir. İstər özündə olan saxladığı vəsiyyətnaməni, istərsə də notariat olan vəsiyyətnaməni hamısını götürür, cırıq yandırır, atıb, bundan da məhv edir. Bununla da o vəsiyyətnaməyə son qoyulur. Qanun deyir ki, ləğ edilmiş, istər bu dediyim bu üç metodundan ləğ edilmiş, təbii ki, o üçüncü metod cırıq atmaq, yandırmaq heç. Birinci, ikinci qaydada ləğ edilmiş vəsiyyətnamələrin bərpasına yol verilmir. Mütləq vətəndaş yeni bir vəsiyyətnamə yazmalı. Vətəndaş bir neçə vəsiyyətnamə qoya bilər. Deyək ki, bugün bir vəsiyyətnamə qoya bilər ki, filan ünvanda yerləşən mənzilimi filan oğluma və bir şahidəndən sonra başqa bir vəsiyyətnamə qoya bilər. Bir neçə vəsiyyətnamə qoya bilər və bu o halda mümkündür ki, vəsiyyətnamələr bir-birini ya tamamlasın ya da bir-birinə zidd olmasın. Əgər bir-birinə zidd olacaqsa, onda bayaq dediyim kimi vəsiyyətnamənin, əvvəlki vəsiyyətnamənin ləğvindən və ya dəyişdirilməsindən söhbət gedir. Ona görə də bir neçə vəsiyyətnamə qoyula bilər. Çünki bu sadə də, bununla da bağlı çoxlu suallar daxil olmuşdur. Natiq adlı dostumuz yazır ki, atamdan sonra 4-5 vəsiyyətnamə çıxıb ortalığa. Onun biri notarial qaydada təsdiqlənibdir. 2-3 dənə əl yazması ilə vəsiyyətnamə qoyub, böyük bacına tapşırıb ki, mən öləndən sonra uşaqlara onları tanış edərsəm. Biz bunun hansını əməl eləməliyik? Dostlar, notarial qaydada təsdiqlənmiş vəsiyyətnamələrin üstünlük hüququ var. Ona görə də əgər o vəsiyyətnamələrdə ziddiyyət yaranarsa, biri-birinin əksinə olarsa, nəzərə alın ki, notarial qaydada təsdiqlənmiş
vəsiyyətnamənin şərtlərinə siz mütabiq eləməlisiniz. O birilərə yox. Dostlar deyirlər ki, görüntü və səs yaxşıdır, davam eləməliyik. Bir dinləyicimiz soruşur ki, vəsiyyətnamənin qüvvədən düşməsi ilə etibarsız sayılmasının fərqi nədir? Deyir, hansı halda vəsiyyətnamə qüvvədən düşmüş sayılır? Hansı halda vəsiyyətnamə etibarsız sayılır? Dostlar, əgər adına vəsiyyətnamə qoyulan, vəsiyyət qoyandan, miras qoyandan tez ölübsə, onda o vəsiyyətnamə qüvvədən düşmüş sayılır. Və yaxud da əgər əmlakı vəsiyyət edilən öz sağlığında ya itiribsə, ya özgənkiləşdirilibsə, fikir verin, ya sağlığında mən vəsiyyət qoymuşdum, amma sağlığımda onu ya satdım, yedim və yaxud itirdim, belə halda da qüvvədən düşmüş sayılır. Bir də əgər yeganə bir tək vərəsə varsa, o da mirası qəbul etməkdən imtina edirsə, onda yenə də vəsiyyətnamə qüvvədən düşmüş sayılır. Aydındır mı? Bu axırıncı halda mən dedim ya, tək yeganə bir vərəsə varsa, o imtina edirsə, onda növbəti vərəsələr dəvət olunur, onların arasında miras əmlak bölünür. Vəsiyyətnamənin etibarsızlığı isə təcrübədə çox tez-tez rast gəlinən bir hadisə olduğuna görə istəyirəm ki, bu barədə biraz ətraflı danışaq. Ümumiyyətlə, əqdlərin, əvvəla əqd deyəndə vətəndaşdan çox başa düşmür, sazişdir, müqavilədir, razılaşmadır və s. Bütün bunların hamısı ümumiləşdirilmiş hüquqat əqdir. Əqdlərin etibarsızlığı ilə bağlı mülki məcəllədə olan qaydalar ki, və əsaslar ki, var, onlar eyni zamanda vəsiyyətnamənin də etibarsızlığına səbəb olur. Ona görə də bilməlisiniz ki, qanuna zidd olan vəsiyyət tapşırıqları, vəsiyyətnamələr və yaxud da məzmunu aydın olmayan, bir-birinə zidd olan vəsiyyətnamələr etibarsız sayılır. Bir də əgər vəsiyyətnamədə vəsiyyət qoyan nəzərdə tutubsa ki, bu miras əmlakı vərəsə müəyyən şərt ilə görə qəbul edilməlidir və yaxud da müəyyən müddətdən sonra qəbul edilməlidir. Və yaxud da vəsiyyətnamə o, sən keçən dəfə mənzə dedim söhbətlərimdə ki, məsələn, lal və karın qoyduğu vəsiyyətnamə hansı qaydada olur, korun qoyduğu vəsiyyətnamə hansı qaydada olur. Yəni, şahidlər olmadan, vəsiyyətnamənin qoyulma qaydalarına əməl etmədən bağlanmış, qoyulmuş vəsiyyətnamələr maraqlı şəxslərin iddiası ilə məhkəmə qaydasında etibarsız sayıla bilər. Buna da diqqətli olmaq lazımdır. Çalışın ki, vəsiyyətnamə qoyanda, qoyanlar da bizim ana-bacılarımız, valideynlərimiz, həm vəsiyyətnamə qoyma qaydalarını əməl eləmək lazımdır. Həm də o vərəsəliyə çağırılanda insanlar öz hüquqlarını bilsinlər ki, hansı halda vəsiyyətnamələr etibarsız sayılır. Dediyim kimi, qanuna zidd olan vəsiyyət tapşırıq sərəncamları etibarsızdır. Mənası aydın olmayan, bir-birinə zidd olan anlayışlar varsa vəsiyyətnamədə etibarsızdır. Sonra vəsiyyətnamənin qanunda nəzərdə tutulan qaydalarına, onun qoyulmaq qaydalarına əməl etmədən qoyulan vəsiyyətnamələr də etibarsızdır. Amma ola bilsin ki, vəsiyyətnamənin ayrı-ayrı sərəncamları etibarsız olsun. Yəni, vəsiyyətnamənin ümumən qoyulma qaydasına əməl olunub, amma ayrı-ayrı sərəncamlar vəsiyyətnamənin daxilində olan göstərişdə sərəncamlar etibarsız sayıla bilər. Bu hansıdır? Deməli, adam özündə olmayan, yəni mirasda olmayan əmlaka dair sərəncam verir. Mirasda, misal üçün, vəsiyyətnamədə yazılıb ki, mənim razımda olan, filan ünvanda olan 5 otaqlı evimi vəsiyyət edirəm, mövradım filan kəsə. Sabah aydın olur ki, vəsiyyətnamə açılır, miras açılır, baxırlar ki, tələb yoxdur. Və yaxud da miras əmlakda olmayan pulla bağlı. Yəni, bu ayrı-ayrı sərəncamlardır. Vərəsəlikdə, vəsiyyətnamədə ayrı-ayrı sərəncamların etibarından söhbət gedir ki, olmayan əmlak barədə və olmayan pul barədə verilən vəsiyyətnamə tapşırıqları etibarsızdır. Eləcə də bayaq dedim, müəyyən dövr üçün, müəyyən vaxtdan sonra mirasın qəbulu ilə bağlı və yaxud da adam götürür, vəsiyyətnamədə yazır ki, mən bu
mirası qoyuram oğlum və yaxud da qohumum falan kəsə, o qəbul eləməsə, onun vərəsələrindən kimsə bunu qəbul eləsin. Belə bir şərt etibarsızdır. Vəsiyyətnamə yazan, qoyan bunu elə bilməz. Çünki bu məsələlərin qanunda özünün həlli qaydaları var. Sonra ola bilsin ki, vəsiyyət sərəncamında elə sərəncam verilsin ki, onu icra eləyən istər qanun, istərsə də vəsiyyətnamədir, vərəsələrin imkanı xaricində olsun. Misal üçün, nə bilə doğru dilləsin, başa düşəcəyiniz bir şey deyim ki, yazılsın ki, filankəs şəxsən filankəsə bir şəkil çəkin versin. Bu adam rəssam deyil ki, onu çəkin versin. Və yaxud da adam fiziki cəhətdən işləyə bilmir, ya da maşını yoxdur, vəsiyyətnamədə yazıb ki, mən bu əmlakımı verirəm oğlum filankəsə. Amma onu da tapşırıram ki, xalam filankəsi ölənə qədər maşınla işə baxın gətirsin. Adam maşın sürməyi həm sürücü vəsiqəsi yoxdur, həm də xəstədir maşın sürə bilmir. Yəni misallar deyirəm ki, biləsiniz ki, bu tip vəsiyyətnamələr də etibarsızdır. Ola bilsin ki, vəsiyyət sərəncamlarından bir neçə sərəncam olsun, onlardan biri və ya ikisi etibarsız sayılsın. Bu deməkdir ki, qalan qanun və sərəncamlar da etibarsız sayılmalıdır. Yox. Etibarsızlık konkret olarak her bir şey, sərəncamın özüne aittir. Yani vəsiyyətnamədə bir sərəncamın etibarsızlığı qalan qanuna uygun olan sərəncamların etibarsızlığına səbəb olur. Bir nəfər sual vermişdi ki, adını deməyəcəm, burada biraz desə tanınan adamdır. Yazıbdı ki, mənim atam Azərbaycanda çox məşhur həkim olub. Nəsə sağlığında deyil, aramızda mübahisə olmuşdu. Onun ölümündən sonra bir vəsiyyətnamə çıxdı ortalığa ki, bəs məni vəsiyyətnamə ilə məhrum eləyib. Vəsiyyətnamə yazılanda mənə ancaq məcburi pay hüququ tanındı. Çox cüzi bir şey düşdü mənə. Üstündən de 2-3 gecədən sonra aydın oldu ki, bu vəsiyyətnamə ilə mənim vərəsəlik hüququndan məhrum edilməmi böyük qardaşım təşkil edibdi və böyük qardaşım atamı aldatmaqla bunu əldə edib. Dostlar, belə halda biləsiniz ki, əgər vəsiyyətnamə ilə vərəsəlik hüququndan məhrum etmə barədə deyək ki, bu belə vəsiyyətnamə etibarsız sayılırsa, onda həmin adamın vərəsəlik hüquqları bərpa olur, o adi qaydada ümumi əsaslarla vərəsi olur və öz payını almaq hüququ var. Əgər təbii ki, böyük qardaşınızla sizin aranızda mübahisə olacaqsa, siz məhkəmə müraciət edəcəksiniz. Hətta siz qardaşınızı ləyaqətsiz vərəsə elan etdirə bilərsiniz. Çünki o atanızın sağlığında öz payını artırmaq üçün belə bir hərəkət edib. Və vəsiyyətnamənin qüvvədən düşmüş hesab edilməsi ilə bağlı dostlar, bilirsiniz ki, qanunda 2 illik iddia müddəti var. Çalışmaq lazımdır ki, belə hadisələr olanda o 2 illik müddətdə məsələ qaldırılsın. Vəsiyyətnamənin qüvvədən düşmüş hesab edilməsi ilə bağlı. İndi belə hesab edək ki, vəsiyyətnamə qanuna uyğun qoyulubdur, onun etibarsızlıq üzrə heç bir əsas yoxdur, onu dəyişdirmək əsas yoxdur. İndi gəlir növbəti məsələ vəsiyyətnamənin icrası ilə bağlıdır. Vəsiyyətnamə necə icra olunur? Dostlar, vəsiyyətnamənin icrası üçün vəsiyyət qoyan ayrıcana istər qanun üzrə vərəsələr siyahısından, istər vəsiyyətnamə üzrə vərəsələrdən, istərsə də kənar bir şəxsi vəsiyyətnamənin icrası təyin edə bilər, icraçısı. Deməli, bu icraçı nə edir? Bu icraçı vəsiyyətnamə son vərəsəyə aid olana qədər onun icrası ilə bağlı bütün hərəkətləri etməyə borcludur. Yəni sonuncu vərəsənin də tələbləri təmin edilənə qədər etməyə borcludur və vəsiyyətnamə icrası özü də istənilən vaxt müəyyən səbəblərdən dolayı, istər obyektiv, istər subyektiv səbəblərdən o vəzifənin icrasından imtina edə bilər, başqa icraçı təyin oluna bilər. Və yaxud da əgər icraçı öz işini namusla yerinə yetirməsə, vərəsələr görsələr ki, öz vəzifəsini layiqincə icra eləmir, onun dəyişdirilməsi ilə bağlı da məhkəmədə iddia qaldıra bilərlər və yaxud da öz aralarında razılaşıb belə bir icraçı təyin edə bilərlər. Əgər vəsiyyət qoyan
vəsiyyətnamənin icrasını təyin eləməyibsə, onda bunu təbii ki, notarius edə bilər, tərəflər özləri də arazda qəbul edə bilərlər. Vacib deyil ki, icrası mütləq elə vərəsələrin sırasından olsun, bunu üçüncü şəxs edə bilər. Və icrası, vəsiyyətnamənin icrası bir yox, bir neçə adam ola bilər. Buna da xüsusi diqqət eləmək lazımdır, çünki təcrübədə bununla da bağlı problemlər olur. Və əgər bir neçə icraçı varsa, o icraçılar tək başına yalnız miras əmlakı mühafizəsi ilə bağlı sərəncamlar verə bilərlər. Yalnız qoruma ilə bağlı, mühafizə ilə bağlı. Qalan heç bir halda tək başına onlar sərəncam verə bilməzlər. Mütləq, əgər bir neçə icraçı varsa, vəsiyyətnamənin icraçısı, onların bircə qərarı lazımdır. Bu da xüsusi əhəmiyyəti, çünki təcrübədə bəzən bir də baxsan ki, icraçıların biri götürür malı mülkü satır, ona buna bağışlayır və yaxud da deyək ki, miras qoyanın sağlığında ona göstərdiyi xidmət adı ilə və yaxud da əmlakı mühafizəsi ilə bağlı çəkilən xərclər adı ilə əmlakı müəyyən hissəsi mənimsəyə bilər. Ona görə də qanunverici deyək ki, qətiyyən bu yol vermək olmaz. Çalışmaq lazımdır ki, vəsiyyətnamənin icraçıları bir neçə nəfər olanda onlar bircə qərar versinlər. Başqa bir sualımız biri yazıbdır ki, bizdə deməli atam əmimi icraçı təyin edibdir. Əmim də güya o malı saxlamaq üçün kimlərsə çoxlu pul ödəyib, nə edibdir, atamın göz halını mühafizə edibdir. Miras əmlakın demək olar ki, yasını tələb edir. Təbii ki, aranızda belə bir mübahisə olacaqsa, bu məhkəmə bu mübahisəni dostlar həll edəcəkdir. Amma əmir də haqsızlıq eləməsin. Çünki qanunda yazır ki, vəsiyyətnamənin icraçısı istər miras əmlakı mühafizəsi ilə bağlı, qorunması ilə bağlı, istərsə də miras qoyanın özünün sağlığında ona göstərdiyi xidmətlə bağlı, onun mühafizəsi ilə bağlı, onun xidmətlə qulluqla bağlı göstərdiyi bütün xərcləri miras əmlak hesabına tələb edib ala bilər. Bu da əndazəni təbii ki, aşmamalıdır. Əgər aranızda belə bir mübahisə varsa, narahat olmayın. Siz verib məhkəməyə əmrinizin payını dəqiqləşdirə bilərsiniz. Və icraçı mütləq gördüyü işlər barədə vərəsələrə mütləq tam hesabat verməlidir. Nə qədər əmlak qalıbdır. Bir də bir şey deyim mən sizə. Varislər tələb edə bilərlər ki, ilk növbədə əmlak siyahı alınsın. Mən 5-6 il bundan qabaq Azərbaycanda məşhur bir adamın varislərin arasındakı mübahisədə iştirak edirdim. İndi adını deməyəcəm, burada hamı onu tanıyır. Deməli, tək miras əmlakın siyahısı bir neçə səhifədən ibarət idi. 2 aya o siyahıların ancaq tutulması ilə biz məşğul olduq. Ki, rəhmətliyin nə qədər əmlakı var. Respublikanın müxtəlif yerlərində torpaqlar, emalatxanalar, nə bilim, obyektlər, mənzillər və s. Buna qanun verici 2 ay vaxt ayırır ki, varislərin tələbi ilə 2 ay müddətində bu əmlakın siyahısı tutula bilər. Ondan sonra icraçı başlayıb bölməlidir və icraçı da bütün vərəsələrə bu barədə geniş məlumat verməlidir ki, bu siyahı tutularkən hansı əmlaklar aşkar edildi, bu əmlakların qiyməti nədir, əgər qiymət qoyma ilə bağlı problem olacaqsa, mütləq müstəqil qiymət qoyucu dəvət olunmalıdır. Bu miras əmlak bölünəndə bəzən naturada bunu təbii ki, evdir, maşındır, bunu bölmək olmur. Nəyə görə qiymət qoymağa ehtiyac yaranır? Çünki deyək ki, bir tərəfə bir ev verilir 100 min manatlıq, digər bir tərəfə 50 min manatlıq əgər ev düşürsə, onda o 100 min manatlıq ev alan, ona gedən o artıq 50 min ki var, onun məbləğli müəyyən hissəsini geri qaytarmalıdır. Bu baxımdan da miras əmlaka daxil olan bütün siyahıya daxil olan bütün əmlaklar dəqiq müəyyənləşdirilməlidir, onların qiymətləri müəyyənləşməlidir ki, sabah naturada bölgə alınmayanda deyək ki, bazar qiyməti ilə satılıb pul kimi bölünməsinə maneçilik olmasın. Əgər icraçının kovid ehtiyatsızlığı üzündən də ziyan dəyərsə vərəsələrə, onu da deyim ki, varislərin hüququ var ki, məhkəməyə verib həmin o icraçının onlara vurduğu ziyanı tələb eləsinlər. Bu, dostlar, qısaca olaraq etibarnamənin
üzr istəmək etibarına deyirəm. Keçənlərdə deyəsən söhbətlərimdə vəsiyyətnamə adına etibarımı işlətmişəm. Vəsiyyətnamənin qısa dəyişdirilməsi və ləğvi qaydaları, vəsiyyətnamənin qüvvədən düşməsi, etibarsız sayılması ilə bağlı mən dedim və vəsiyyətnamənin icrası ilə bağlı qısa dedim. Bu təcrübədən istəyirəm bəzi şeylər sizə deyəm. Adətən nə baş verir? Şeytan indi bilirsiniz də söz verib Allaha ki, insanı axirətə qədər yoldan çıxarmağa çalışacaq. Ona görə də bir də baxsan, ailə üzvlərindən biri ananı yanında saxlayır. Günlərin bir günündə onun anlaqsızlığından istifadə edərək, hərəkətlərinin mənasını başa düşmədiyindən istifadə edərək götürür aparır notariusa. Etibarnamə vermək adı ilə mi, nəsə başqa bir adı ilə mi vəsiyyətnaməyə qol çəkdirir. Əgər gələcəkdə varislər arasında belə bir şübhə yaranarsa ki, bu vəsiyyətnamənin qoyulmasında nəsə qaydalar pozulur, qanunlar pozulur və yaxud da ananın, valideynin ya da ölənin həqiqi iradəsinin ifadəsi deyil, onun qozalığından, xəstəliyindən istifadə ediblər, onda maraqlı şəxslərin hüququ var ki, verib məhkəməyə belə vəsiyyətnamələri etibarsız elan etsinlər. Vəsiyyətnamə etibarsız elan ediləndə də bilirsiniz ki, qanun üzrə vərəsəliyə çağırılır və qanunda nəzərdə tutulan qaydada da onların arasında o bərabər bölünür. Məsələ belədir. Bəs qanun deyir ki, vəsiyyətnamə əqlərin etibarsızlığı üçün nəzərdə tutulan əsaslarla da etibarsız sayıla bilər. Nə deməkdir əqlərin etibarsızlığı üçün nəzərdə tutulan əsaslar? Bəzən belə olur da insan görürsünüz ki, təhlükə altında, hədə-qorxu altında gedib hər hansı müqaviləyə qol çəkməyə məcbur olur. Eləcə də hədə-qorxu adı altında adam gedib vəsiyyətnamə qol çəkə bilər. Ola bilər belə şeylər. Bu hədə-qorxu aradan qalxandan sonra vəsiyyətnamə qoyan özü də gedib vəsiyyətnaməni ləğv edə bilər, dəyişdirə bilər. Və yaxud da onun ölümündən sonra əgər onun qanun üzrə vərəsələri və ya da maraqlı şəxslər belə deyək, bu barədə məlumat alsalar ki, hədə-qorxu altında bu şeylər olubdur, təzyiq altında olubdur və ya da aldatma yolu ilə olubdur, bu məlumatlar onlara məlum olandan, çatandan bir il müddətində həmin vəsiyyətnamələrin etibarsızlığı ilə bağlı məhkəmədə mütləq iddia qaldırılmalıdır ki, qoyulmuş vəsiyyətnamə ölmüş şəxsin əsl iradəsini ifadə edə bilsin. Dostlar, artıq 28 yarım saatı danışırıq. Mən bu mirasın qəbulu ilə bağlı çoxlu suallar daxil olubdur. Aradasa bir 10-15 sual mirasın qəbulu ilə bağlıdır. Mən bunları qruplaşdırmışam. Keçən dəfə mən dedim, qısaca deyim, bu mirasın qəbulundan bağlı daha geniş mövzudur. Mən istəyirəm bunu xüsusi bir söhbətdə daha geniş xırdalıqlarla belə sizinlə müzakirə eləyək. Nə deməkdir mirasın qəbulu? Mirasın əvvəla qəbulu iki qaydada olur. Yazılı, rəsmi qəbul, faktiki qəbul. Vətəndaş, yəni varis, bildiyi və bilməli olduğu vaxtdan, yəni vərəsəliyə çağırıldığını bildiyi və ya bilməli olduğu vaxtdan 3 ay müddətində yaşadığı yerin, mirasın atıldığı yerin notariusuna, qanunda belə yazılır, mirasın atıldığı yerin notariusuna, mən bu barədə öz fikrimi deyəcəyəm, ərizə ilə müraciət eləyib, mirası qəbul etməsi barədə öz iradəsini bildirməlidir notariusa. 3 ay müddətində. 6 aydan sonra isə belə qəbula yol verilmir. Və yaxud da buna deyirlər rəsmi qəbul. Və yaxud da miras qoyanın ölümündən sonra faktiki olaraq miras əmlakın yahamısına ya bir hissəsinə yiyələnib onu idarə edən, ona sahiblənən, ondan istifadə edən şəxs də faktiki qəbul etmiş sayılır. Bu da qəbul etmənin ikinci bir növüdür. Buna deyilir faktiki qəbul. Bunu da eləməlidir, yenə deyirəm, 3 ay müddətində və 6 aydan gec olmayaraq.
Mirastan imtina etmək istəyən adamlar bunu elə mənədilər, miras açılandan sonraki 3 ay ərzində. Keçən dəfə dostlarımızdan necə biri sual vermişdi, əgər xatırlayırsınızsə, ki, mən getmişəm notariusa, imtina barədə deyib bizim bacı qardaşlarımızın ərizəsini notarius qəbul eləmir. Niyə qəbul eləmir? Çünki bunu qanun qadağan edir. Qanun birmənalı yazır ki, 3 aydan sonra miras paydan imtina haqqında ərizə qəbul edilə bilməz və yaxud da imtina barədə ərizə sonradan geri götürülə bilməz. Bütün bunlar hamısı nizam intizam üçündür. İnsanlar arasında dövlət orqanlarında falan işlərdə nizam intizamın bərpası üçündür. Dostum, mən bugün bir ərizə verim ki, imtina elədim, sabah xoşum gəlmədi, bacımın xeyrinə imtina eləmişdim. Sabah bacım gəlmədi, deyən bir söz dedi, gedim, ərizə verim ki, xeyrə, mən onu istəmirəm, tədən notarius başlasın, dala qabağa ərizə sənəd yazsın, nə bilim, orada reşti kitabını tədələsinlər, eynəsinlər. Bunlar olmasın deyə qanun verdi, bu şeyləri qadağan edir. Bu mirasın qəbulüyle bağlı çox sayılı problemli olduğunu dostlar nəzərə alaraq, mən hələlik bu mövzunu geniş burada işlandırmaq istəmirəm. Hesab edirəm ki, bu məsələlərlə biz kifayətlənək, sizin başı çox ağrıtmayayım. Çünki Tural Sadıqlının atası Əlifşət Əhəd oğluna qarşı, eləcə də Orduxan adlı bilirsiniz, bizim məşhur blogerimiz var. Eləcə də Məhəmməd Rızalı adlı bir cavan gənc blogerin Avropada yaşayırlar. Niderlandiyada, Almaniyada və s. dəqiq yerləri mən bilmirəm. Onların ailələrinə qarşı törədilən hərəkətlərlə bağlı dinləyicilərimiz israrla məndən münasibət bildirməyə xahiş ediblər. Mən də istəyirəm bu barədə sizinlə həm öz fikirlərimi deyəm, həm də elə sizin də fikirlərinizi burada bir müzakirə ilə bölüşək. Niyə? Çünki baş vermiş hadisələr dövlətimizi, dövlətçiliyimizi çox pis bir istiqamətə sürükləməkdədir. Mən buradan ilk növbədə hörmətli cənab prezidentimizə müraciət eləmək istəyirəm. Ondan sonra da öz fikrimi sizinlə bölüşəcəyəm. Və bu müraciətimi həm də mən istəyirəm eləyəm hörmətli Mehriban xanıma, birinci vitse prezidentə. Birinci vitse prezident həm də elə prezident xanımları bütün dünyada birinci xanım adlandırırlar, first lady adlandırırlar. Dolayısıyla belə deyək, obraz desək, millətin anası rolundadırlar. Ailənin başçısı rolundadırlar. Hər halda heç bir valideyn, heç bir atavana istəməz ki, onun ailəsində belə ədəbsiz hərəkətlər baş versin. Təbii ki, mən şəxsən özüm də daxil olmaqla, sizlər də və məndən və sizdən qabaq həmin o bizim gənc övladlarımız Avropada yaşayan və bugün salındıqları bu vəziyyət qarşısında öz mövqeylərini kobud ifadələrlə ifadə etməyə, kobud sözlərlə ifadə etməyə məhkum edilən o balalarımız da istəməzdilər ki, belə bir münasibət yaransın. Mən şəxsən onların, məsələn, Orduxanın bugünə qədər olan çıxışlarını mən izləmişəm, dinləmişəm. Demək olar çıxışların əksəriyyətindən baxıram. Siz də xahiş edirəm döndərin baxın. Görün Orduxan və bir başqası, ya Tural Sadıqlı, ya Məhəmməd Rızalı, 6-7 ay bundan qabaq, 3-4 ay bundan qabaq, niyə belə söyüş təhqirindən danışmırdılar? Və nə baş verdi ki, birdən-birə bu münasibətlər belə biyədə forma aldı. Siz bir ölkənin başçısı haqqında belə təhqiramiz ifadələrin işlədilməsi bu vətəndaşlar üçün də xoş deyil. Şəxsən bir vətəndaş kimi mənim ölmə də xoş deyil. Baxmayaraq ki, İlham Əliyev mənim qanus həbsimə göstəriş verib. Onun vaxtında mən həbs olunmuşam. 5 il atası məni qanus həbs elətdiribdir, ömrümdən kəsiblər. Mənə 100 minlərə ziyan vurulubdur. Mənə deyən ziyan ödənməyibdir, haqlarım bərpa olmayıbdır. Ailəm zülüm çəkib, 2 övladım didərgin düşüb və s. Bütün bunlara baxmayaraq, bir vətəndaş olaraq mən istəməzdim ki, mənim prezidentimi haqqında, ölkənin başçısı haqqında belə biədəb ifadələr işlənsin, söhüşlər işlənsin, təhqirlər işlənsin. Ancaq mən qəti əminəm ki, hətta bu ifadələri işlədən o gənclər özləri də bunu istəməzdilər. Amma onları buna məcbur edən qüvvələr var.
Ve ben buradan hürmetli İlham Əliyev cənablarına müraciət edirəm. Ve bu müraciətimi de Şah Abbasından bağlı məlum bir rəvayətlə başlamaq istəyirəm. Cənab Prezident, günlərin bir günü Şah Abbas'a ölkənin baş qazısı məruzə edir ki, sabah divanda bir quldur, bir oğru, bir de bir dilənci mühakimə olunacaq. Şah Abbas soruşur ki, o quldurla oğrunu bildim. O dilənci niyə mühakimə olunacaq? Deyir, şah sağ olsun. O dilənci şəhərin mərkəzi bazarında şahın ünvanına biyədər söhüşlər işlədibdir. Şaha söhüb təhkir edib. Ona görə də onu edam gözləyir sabah. Hörmətli Prezident, Şah Abbas qazisində sual verir ki, ey qazi, Şah Abbas nə vaxtdan dilənçilərlə tərəf müqabil olub, şərik olub, ortaq olub ki, dilənçi onu söhüsün? Get, məni söhüdürən o məmuru tap və onu sabahki divana çıxar. Hörmətli Deməli, əgər Azərbaycanda hər hansı bir vətəndaş sizin ünvanınızı, ailənizin ünvanını xoşa gəlməyən söz işlədirsə, bunun səbəbini axtarmaq lazımdır ki, bu vətəndaş durduğu yerdə dəli deyil ki, məni söhüsün. Kimdir sizi söhüdürən? Bu cavanları, bu gəncləri bu hərəkətləri etməyə məcbur edən kimlərdir? Onlar tapıb cəzalandırılmalıdırlar. Mən sizə xatırladım ki, hələ 1998-ci ildə mən həbs olunanda o vaxtı Milli Təhlükəsizlik Naziri olan Namiq Abbasov da rəhmətli yatanız Heydər Əliyev inandırırdı ki, hansısa qüvvələr onu terror eləmək istəyir, onu öldürmək istəyir, güya Namiq Abbasov olmasa Heydər Əliyev prezident ola bilməz və s. Birisi tarixdə və bu gündə bu metodlardan istifadə edən vəzifəli şəxslər var. Prezidentləri öz təsirlərində saxlamaq, onlara istədikləri kimi yön vermək, istiqamət vermək üçün bu tip addımlar atılır. Mən qəti əminəm ki, sizə həmin bu gənclər barəsində verilən məlumatlar vaxtında həddən artıq şişirilib və onlara qarşı da bugün görülən tədbirlər nə dövlətçiliyimizə, nə dövlətimizə, nə milli maraqlarımıza uyğun deyil. Mən sizdən çox xahiş edirəm. Əvvəla insanlara öz fəaliyyətlərinə görə, hər bir şəxsə, hər bir fərdə konkret özü əməlinə görə qiymət verilsin, cəza verilsin, münasibət göstərilsin. Əgər Orduxanın, ya Tural Sadıqlının, ya Məhəmməd Rızalının elədiyi hər hansı hərəkətə görə, dediyi hər hansı tənqidi fikirə görə, onun bacısı, anası, polis tərəfindən, polis orqanına sürülüb aparılacaqlarsa, vəhşicəsinə olan evlərinə hücumlar təşkil olunacaqsa, biz bu gənclərdən başqa nə gözləməliyik ki? Siz bir böyük kimi, bir prezident kimi, Mehriban xanım, hörmətli Mehriban xanım, siz bir ana kimi düşünürsünüzmü ki, bu uşaqlar birdən-birə niyə sizə ağlasınlar ki? Bunlar sizin övladlarınızdır, sizin təbələrinizdir, sizin təbələrinizi sizə ağ olmağa məcbur edən kimlərdir, nələrdir? Bunu araşdırmaq lazımdır. Və indiki bu hərəkətlərin əsasını sizin ətrafınızda olan bəzi adamlar, hələ vaxtı ilə adını burada çəkmək istəmədiyim bir çox müxalifətçi övladlarımızın haqqında qadın, qız bilmədən, cavan uşaq bilmədən onların yataq səhnələrini çəkib birbaşa televiziya ekranlarına verəndə qoymuşdular bu hadisələrin əsasını. Bu əxlaqsız mübarizə metodları 5-6 il bundan qabaq məhz sizin hakimiyyətiniz dövründə sizin ətrafınızda olan bəzi adamlar tərəfindən qoyulub, cənab prezident. Bugün bu uşaqları bizim qınamağa haqqımız yoxdur. Qətiyyən. O Orduxanın bacısını, anasını, körpə uşağını, bacısının övladlarını aparıb polis orqanlarında saxlayanda, incidəndə gərək siz dərhal müdaxilə edəydiniz. Çünki sizin evinizdə baş verir bu hadisələr. Bu Azərbaycan sizin evinizdir. Siz də bu evin atası, anası. Sizlər gərək ilk növbədə bu şeylərə etiraz eləyəsiniz ki, niyə mənim evimdə belə qanunsuzluq baş verməlidir? Nəyə görə mənim, belə səbəblərin ki, sizin Qurban Məmmədov adlı bir xəstə, dəli, tərbiyəsi uşağınız var. Bəgən buna görə onu, anasını, bacısını polislərə daxmalıdırlar. Mən şəxsən hələ də inanmıram, inanmaq istəmirəm ki, bütün bunların göstərişini siz şəxsən vermişsiniz.
Mən buna inanmaq istəmirəm. Çünki bir ölkə başçısı öz dövlətində, öz hakimiyyəti altında olan bir məkanda belə tərbiyəsizliyin baş verməsinə imkan verə bilməz. Çünki bu ilk növbədə sizin öz hakimiyyətinizə ziyanlıdır. Sizin özünüzə ziyanlıdır. Ataların məşhur bir sözü var. Deyir, söymə nökər dədəmi, söyməyim xan dədəni. Söymə nökər dədəmi, söyməyim xan dədəni. Hörmətli prezident, əgər bu günləri Tural Sadıqlının apardığı bir televiziya verilişində, internet televiziyasıdır bu. Hər hansı səsləndirdiyi tənqidi sözə görə, fikrə görə, mövqeyə görə, onun atasının yaşadığı ev, özə Əlövsət müəllim həm qaçqındır, həm hörməti quşunasdır, çox gözəl ziyalımızdır. Evin mühasirəyə alınırsa, o və qonşusu qanunsuz olaraq polis orqanına aparılırsa, orada saxlanılırsa, təhqir olunursa, ailəyə qarşı bu qədər psixoloji təzyiqlər göstərilirsə, siz onun övladından başqa nə gözləyirsiniz? Sizin şəxsən bu adamlarda incimək haqqınız yoxdur. Siz inciməlisiniz ətrafınızda bu millətə zülm edənləri, bu milləti sizə qarşı kobud ifadə işlətməyə məcbur edənləri, sizi təhqir etdirənləri siz cəzalandırmalısınız. Əks təqdirdə yaranmış indiki vəziyyət olduqca qorxulu bir tendensiya yaradıb bu ölkədə və çox böyük faciəli nəticələrlə də sonlana bilər. Bugün güc sizdədir, güc hakimiyyətdədir. Siz istəsəz bizi basıb kəsib öldürə də bilərsiniz, asa da bilərsiniz, gecə evlərimizi dağıda da bilərsiniz. Amma bütün bunların bir həddi var, bir hüdudu var. Mən sizdən çox-çox xahiş edirəm. Daxişlər Naziri Ramil Usubova şəxsən göstəriş verin. Bu tip hərəkətlərə son qoyulmalıdır. Və bu hərəkətləri edən polislər dərhal cəzalandırılmalıdır. Hələ 1900 96-97-ci illərdə Rəhim Qazevin demək gizləndiyi vaxtda bu mübarizə metodlarının əsası o vaxt qoyulmuşdu. Rəhim Qazevin qardaşı Rahab Qazev və onun ailəsi Rəhim Qazevin yerini öyrənmək üçün həbs olunmuşdular. Rahab Qazevin həyat yoldaşı 5 yaşlı uşağı ilə Bakı şəhər polis idarəsinin zirzəmisinə salınmışdı. Və sonradan onun yoldaşı orada eşitdiyi səslərdən danışanda, orada keçirdiyi həyəcanlardan danışanda şəxsən mən və mənim həyat yoldaşım həbsxanada Rahab bəylə biz bir yerdə cəza səhmişik, zülüm zülüm ağlamışıq. İnsana qarşı bu hərəkətlər olarmı? 1998-ci ildə atanız Namiq Abbasov tərəfindən aldadılaraq, güya ki, mən yalan məlumat vermişəm, terrorçu gəlib Heydər Əliyevi terror eləməyə, həbs olunanda mənim 16 yaşlı oğlum Qoşqar Məmmədov aparılmışdı Milli Təhlükəsizlik Nazirliyinin zirzəmisinə, orada döyülmüşdü və təzyiqlərə məruz qalmışdı. Və qonşu otaqdan güya döyülmə səsləri, insanlar ahvaz səsləri mənim uşağıma eşidilərək ona psixoloji təzyiq göstərilmişdi. Bu mübarizə metodları orta əsrdə qalıb. 21-ci əsrdə belə addımların atılması, hörmətli prezident, nə sizə baş uzağı gətirir, nə sizin hakimiyyətinizə. Mən bir dəfə söhbətimizdə demişdim, istəyirəm bir daha deyəm, siz də eşidəsiniz. Bir neçə gün bundan qabaq, atanızın heykəlinin qarşısında mən avtobus gözləyirdim. Bir nəfər dostumla da söhbət edirdik. Bir də mən soruşdum ki, bu heykəlin üstünə yazılmışdı Qul Bayramı, Gül Bayramı əvəzinə. Söhbət əsnasında bizi dinləyən 80 yaşlı bir qoca qadın yaxınlaşıb, bilirsinizmi mənə nə dedi? Dedi, ay bala, çox böyük səhv elədilər o uşaqları tutmaqda. Cavan olublar, qanmayıblar, heykəl də yazmışlar sözlü. Prezidenti aldadıblar, prezidentə düz məlumat verməyiblər. Gərək prezidentə məsləhət verərdilər ki, bu uşaqları çağırın, bunları qəbul eləyin, görüşün, başlarına bir sığal çəkin. Başa salın ki, bu heykəldir, bu abidədir. Bunu belə yazmaq sizə heç nə verməz, ayıbdır. Nöqsanınız olsa deyin, düzəldək və s. Onları qəbul eləyib belə yola sala bilərdi ki, o uşaqlar xəcalətlərindən ölənə qədər bir də belə addım atmazdılar. İndi nə baş verdi? O gənclərimiz, pırıl-pırıl gənclər qanunsuz olaraq həbs edildilər.
Ailələri məhrumiyyətlə çəkdilər və siz həm həmin gənclərin, həm də o gənclərə hörməti olan, simpatiyası olan yüz minlərlə adamın qəlbində özünüzə qarşı şəxsən bir nifrət heykəli uzatdınız. Bu sizə lazımdırmı? Cənab Prezident, inanın, Azərbaycan xalqından, bu gənclərdən sizə heç bir təhlükə yoxdur. Sizə yalan deyirlər. Əgər sizə hər hansı bir təhlükənin qorxudurlarsa, xalq tərəfindən, inanın sizə bunu yalan deyirlər. Azərbaycan xalqından sizə heç bir vaxt təhlükə gəlməz. Sizə əsl təhlükə gəlir rüşvətxor məmurlar tərəfindən, rüşvətxor ələri polislər tərəfindən, ölkədə korrupsiya sistemi quranlar tərəfindən, monopoliya quranlar tərəfindən və xalqı hər addımda incidən, süründürən məmurlar tərəfindən gəlirsə təhlükə. Onları siz cəzalandırın. Onların islah olunmasına çalışın. Yoxsa indiki qaydada bu gənclərin ailələrinə, yaxınlarına edilən təzyiqlər cəmiyyətimizdə onsuz da olan bu sosial gərginliyi artırır və çox pis nəticələrə gətirib çıxarda bilər. Və o xalqımızın indiki bu sakit durumu nə sizi, nə də bir başqasını aldatmasın. Bu nə qorxudur, nə bu nistabillikdir. Xalq hələ ki müşahidə edir. Mən şəxsən bir vətəndaş olaraq ölkəmdə bu tip mübarizə üsullarının olmasını istəmirəm və qəti etirazımı bildirirəm. Sizdən də bir prezident kimi Quran-ı Kərimi əl basıb, and içib, bizim bütün vətəndaşların müxalifəti müxalifətsiz hüquqlarına təminat verən bir prezident kimi sizdən xahiş və tələb edirəm. Bu qanunsuz mübarizə metodlarına son qoyulsun və bunu edən adamlar dərhal cəzalandırılsın. Belə olan halda, inanın mənə, o gənclər də sizə qarşı etdikləri xəcalətdə utanacaqlar, üzr istəyəcəklər. Biz hamımız bir millət olaraq da onları onsuz da qınayırıq, bəyənmirik, dəstəkləmirik. Amma şəxsən mən Qurban Məmməd olaraq Orduxana deyə bilmərəm ki, sən belə qeyzlə danışma, sən belə təhqiramız ifadə işlətmə, dönüb mənə sənin anan bacın haqqında bu hərəkəti etsələr, sən dözərsən mi? Sual versə, mən aciz qalacaq. Ona görə də, cənab prezident, hörmətli Mehriban xanım, mən sizdən xahiş edirəm. Mənim sözüm, mənim səsim tək özümə aid deyil. Mən minlərlə vətəndaşımız arasında səhərdən axşama qədər dolaşıram. Bu sizə dediklərim millətimin mövqeyidir. Azərbaycan ziyalılarının sizə çatdırmaq istədiyi sözlərdir ki, o sözlər sizə yaxın ətrafınızdan çatdırılmayacaq. Bu sözlər sizə çatdırmağa imkan vermirlər və verməyəcəklər. Bir dəmir hasarı alıblar və qoy xalqım da hesab eləməsin ki, mən o qədər sadəlövh adamım ki, güya baş verən bu hadisələrin hamısından prezidentin və onun xanımının tam xəbərsizliyindən inanıram. Qətiyyən. Mən bunu da düşünmürəm. Amma hər halda istər dinimiz, istər qanun tələb edir ki, ilk növbədə çatdırın, deyin. Məlumat verin ki, bax, bu şeylər baş verir ölkədə. Bunların qarşısını almaq sizin vəzifənizdir, cənab prezident. Hörmətli Mehriban xanım, bugün əgər sizin, yenə deyirəm, bu ailənin qadın qızını vəhşicəsinə, tərbiyəsizcəsinə, əxlaqsızcasına, hansısa polis sürüyüb polisə aparırsa, onu orada incidirlər, döyürlər ki, sən götür zəng elə qardaşın Orduxana, mütləq yalvar ki, çıxışını dayandır, ya Məhəmməd Rızalının hərəkətlərinə görə onun ana bacısı təqib olunursa. Bu, ilk növbədə sizə qarşı, bu ailənin başçısı kimi sizə qarşı olan hörmətsizlikdir. Mən inanıram ki, bu hörmətsizliyi nə siz özlərə var, görəcəksiniz, biləcəksiniz, nə də millətimizə. Əziz dostlar, mən buradan həm də gənclərimizə səslənmək istəyirəm. Təbii, mən sizi gözəl başa düşürəm. Başa düşürəm ki, sizin ailələrinizə, yaxınlarınızda olan bu hərəkətlər sizi qeyzləndirir, sizi qəzəbləndirir, sizi əsəblərinizi, hislərinizi cürovlamağa imkan vermir. Mən sizi gözəl anlayıram, amma səbr etmək, səbr etmək, yenə səbr etmək lazımdır. Bir şey unutmayın, nifrət kin, qarşılıqlı nifrət kin doğurur. Biz bir millətik. Bizim Azərbaycandan başqa gedəsi yerimiz, yurdumuz yoxdur.
bizim tək vətənimiz buradır. Nə qədər Avropa gözəl olsa da, Avropada sizin üçün nə qədər gözəl şərait yaradılsa da, mənim iki övladım da məhz bu hakimiyyətin təqibləri nəticəsində gidərcindir, biri İngiltərədə, biri İspaniyada. Nə qədər də orada inkişaf etsəniz, siz orada heç bir vaxt birinci dərəcəli vətəndaşlar siyasında olmayacaqsınız. Gec tez bu vətənə qayıtmalı olacaqsınız. Gəlin əl-ələ verək, vətənimizi xilas eləyək. Bu qarşılıqlı təhqirlə, söyüşlə heç bir yerə vara bilməyəcəyik. Amma mən eyni zamanda bütün millətimi, bütün xalqımı, dostlar sizin hamınızı çağırıram Azərbaycanda baş verən bu çirkin mübarizə metodlarına qarşı öz haqq səsinizi qaldırasınız. Hamınız etiraz edəsiniz. Bununla bağlı prezidentə müraciətlər yazasınız, ərizələr yazasınız, petisiyalar paylaşasınız beynəlxalq saytlərdə və s. Çünki bu mübarizə metodları hələ 1996-97-ci ildən başlayaraq ki, bunu genişləndiriblər. Böyük kiçik bilmədən, qadın qız bilmədən, bəzi jurnalistlərə çıxarıb birbaşa efirlərdə, canlı efirlərdə ağızlarına gələn danışıblar. Bunlar millətin yaddaşından heç vaxt silinməyəcək. Və bu nifrət getdikcə susqunluqla da olsa daxildə artacaq, artacaq və günlərin bir günü bu belə kənara püskürəndə çox böyük fəlakətlər olacaq Azərbaycanda. Sevgili Peyğəmbərimiz sallallahu əleyhi və səlləmin gözəl bir hədisi var, deyir, gəminin dibində düşənləri seyr edənlər özləri də qərq olacaqlar. Təkrar edirəm, gəminin dibini deşənləri seyr edənlər özləri də qərq olacaqlar. Əziz həmvətənlər, baş verənlərə laqeyd qalmayın. Ətrafınızda baş verənlərə laqeyd qalmayın, çünki bu baş verənlər Azərbaycan adlı sizin də sakini olduğunuz bu gəminin dibini deşir, həm də çox böyük sürətlə deşir. Bu gəmi batmaq üzrədir. Mən burada həm də müxalifətçi qardaşlarıma səslənirəm, partiya rəhbərlərinə səslənirəm. Cənablar, batan gəmidə yaxşı qayıqlar uğrunda mübarizə aparmazlar. Qəza vəziyyətində olan qatarda yaxşı kupelər uğrunda mübarizə aparmazlar. Mən güclüyəm, sən zəifsən, mənim sayım çoxdur, onun sayı azdır, mənim iki səsim olmalıdır, sənin bir səsin olmalıdır, yarışına son qoyun. Bugün Azərbaycan sözün əsl mənasında böyük fəlakət qarşısındadır. Ola bilsin ki, bugün Azərbaycanı idarə edənlər, bəzi nazirlər, cibində pulu çox olan kişilər, üstündə silahı olanlar, qanunsuz silahlı birləşməsi olanlar özlərinə cinayətkarcasına arxayındırlar. Səhlənkarcasına özlərinə güvənirlər. Xalqı qorxaq, yaltaq, bilmirəm, iradəsi hesab eləyib istədiklərini eləməkdə davam edirlər. Amma sizin müxalifət olaraq, özlərini lider adlandıranlar olaraq indiki kimi mövqe tutmağa haqqınız yoxdur. Qətiyyən, əl-ələ vermək, xalqı toparlamaq, baş verən indiki cinayətlərə qarşı xalqın ümumi etirazını təşkil eləmək hər birimizin vəzifəmizdir. Biz ilk növbədə xalqın təzyiqi ilə bu hakimiyyəti məcbur eləməliyik ki, özü-özünü dəyişdirsin. Yəni, neynəsin? Yəni, Orduxanların, Tural Sadıqlıların, Məhməd Rızalıların ailələrini onların əməlinə görə polisi aparıb incitməsinlər. Yəni, neynəsinlər? Məhkəmələrdə olan rüşvətxorluğa son qoysunlar. Adamların əməklərini artırsınlar. Adamların pensiyalarını artırsınlar. Dövlət büdcəsinin talan olmasına son qoysunlar ki, bir adam 1 milyard, 5 milyard uğurlayanda bunun dəvəzində milyonlarla gəncin təqaüdü olmaz, pensiyacılığında pensiyası olmaz. Gənclər işsiz qalar, evsiz qalar və nəticədə bu gəminin batmağı sürətlənər. Ona görə də mən hamıdan xahiş edirəm. Bu ağır günlərdə, bu məsuliyyətli günlərdə ayaq sayıq olmaq lazımdır.
Əsəfləri cilolamaq lazımdır və birləşmək lazımdır. Aqillərin gözəl bir sözü var. Deyir ki, əgər bu dünyanın namuslu adamları onun namussuzları qədər təşkilatlana bilsəydilər, dünyada bu qədər öz başlarına olmazdı. Bilirsiniz, Azərbaycanda çox böyük mütəşəkkil dəstələr var. Cinayətkar dəstələri var. Bu dəstələrin birinin adı məhkəmədir, birinin adı prokurordur, birinin adı polisdir. Bunlar sözün əsl mənasında cinayətkar fəaliyyətlə məşğuldurlar. Bəyəm Tula Sadıqlının ailəsinin, Əlifsuz müəllimin heç bir hüquq əsası olmadan qanunsuz olaraq polisə aparılması cinayət əsası deyilmi? Və yaxdasının hər birinizin məhkəmələrdə süründürülməsi, qanunlu haqlarınızın müdafiə olunmaması bu cinayət deyilmi? Ona görə hesab edirəm ki, hamı əllə verməlidir. Bu qanunsuzluğa, bu haqsızlığa qarşı hər birimiz bacardığımız qədər, imkanımız qədər mübarizə aparmalıyıq. Mən bir daha baş verən hadisələr pisləyirəm. Qurban Məmmədov olaraq özüm adından, ailəm adından pisləyirəm. Çünki bilirəm ki, bugün baş verən hadisələrə biz göz yumsaq, sabah eyni hadisə mənim də ailəmin başına gələcəkdir. Sənin də ailənin başına gələcək, əziz dost. Ona görə də hamıya deyim, bu barədə susmaq olmaz. Yanğını qonşuda söndürmək lazımdır. Mən ümid edirəm ki, prezident də, onun xanımı da, birinci birisi prezident də baş verən hadisələrlə bağlı öz mövqelərini bildirəcəklər və bunu edən polislər mütləq cəzalandırılmalıdır. Çünki bu hərəkət nə kişiyə yaraşan şeydir, nə qanuna dinimizə uyğundur. Ki, kiminsə hərəkətinə görə onun anasının bacısını aparaq cəzalandırırsa, incidəsən, körpə uşaqları, 2 yaşlı uşağın o haküdə necə hiss həyəcan keçirdiyini başa düşməməkdə bir başqa xəstəlik əlamətidir. Mən inanıram ki, bunu hamı başa düşür, hamı duyur. Burada çoxlu rəylər yazılıbdır. Və çoxlu da prezidentin ünvanına irətlər bildirir ki, xalqı qəbul eləmir, xalqla görüşmür, xalqı içən çıxmıyır, xalqın dərdinin xəbəri yoxdur və s. Tamamilə haqlısınız. Şəxsən mən də hələ işitməmişəm ki, prezident vətəndaşları qəbul eləsin, onların dərdini dinləsin. Hər halda yaxşı olar ki, ən azı bir qrup ziyalı toparlansın və yaxud da partiyaların nümayəndələrinə ibarət bir qrup əmələ gəlsin. Məhz baş verən bu son hadisələrlə bağlı ya prezidentin özü ilə, ya onun təyin edəcəyi nümayəndə ilə görüş keçirib, baş verənləri mütləq müzakirə edib ümumi qərar qəbul etmək lazımdır. Biz deyək ki, siyasət olaraq, iqtidar müxalifət olaraq bir-birimizin ünvanına çox tənqidlə səsləndirə bilərik. Bəzən bu tənqidlə təhqir həddində də tuta bilərik. Deyək ki, uzun müddətli şəxsən prezidentin özü bizi ünsür adlandırmaqla, alçatmaqla, şərəf və ləyaqətimizə toxunmaqla bu mübarizə metodunu gündəmə gətiribdir. Burada prezidentin özünün də məsuliyyəti az deyil. Hər halda ona bu məsləhəti verənlər də, ona bu yol göstərənlər də məsuliyyət daşıyırlar və gec də olsa bu şeyi dayandırmaq lazımdır. Biz hamımız yenə deyirəm, bu gəminin sakinləri, bu gəmi batacaqsa hamımız batacaq. Bu dəqiqə Suriyada baş verən hadisələr görürsünüz. İraq göz qabağındadır. Bəyəm orada göydən bomba düşəndə bomba seçir ki, kasıbın evansıdır, varlığın evansıdır. Ona görə də istər prezidentin ətrafında olanlar, olan o məmurlar, istərsə də oliqarxlar başa düşməlidirlər ki, sabah Allah uzaq eləsin, Azərbaycanda vəziyyət qarışsa, onlar daha çox ziyan çəkəcəklər, nəinki acından ölməkdə olan Azərbaycan xalqı. Mən burada yazdığım rəylərdən burada yazılanlarda mən özüm hiss edirəm. İnanın, ekrandan sizin kin, nifrət, xalqın içindəki qəzə vurur mənə. Mən bunu görürəm, mən hiss edirəm bunu. Mən bunu başa düşürəm. Söhbət nədən gedir? Bu günləri bu gənclərin ailələrinə qarşı olan hərəkətlər
bütövlükdə mən bilirəm ki, hər biriniz öz ananıza, bacınıza qarşı olan hərəkət kimi qəbul edirsiniz və başa düşürsünüz ki, bu hərəkət hər birimizin başına gələ bilər. Bu bir milli məsələdir. Bu milli əxlaq məsələsidir. Bilirsiniz, Azərbaycan siyasətində bu tip mübarizə metodların peyda olmasına görə imkan verməyədilər vaxtında. Amma yenə gec deyil. Bu cini qaytarı boş şüşəsinə soxmaq lazımdır ki, cin şüşədən çıxmasın. Sən dünən bu cavan oğlan prezidentin şəkillərini Avropada müxtəlif yerlərə yapışdırır. Mən şəxsən baxıb ürəyim ağrıyır. Bir Azərbaycanlı kimi. Nəyə görə bu şey baş verir mən? O gəncin başına görə nələr gətiriblər ki, gənc bilmir öz intiqamını necə alsın. Bəyəm prezidentin şəkilini ora-bura yapışdırmaqla, nə onu söyməklə, təhqir eləməklə Azərbaycanda nəsə dəyişəcəkmi? Qətiyyən. Prezident də insandır. O da bu şeyləri gördüsə, bir də qəzəblənəcək. Bir də nifrət artacaqdır. Və ən vacibi də onun ətrafındakılar prezidentlə xalq arasında daha böyük o divar çəkib, onu xalqın əli ilə vahimə salmaq üçün daha sərt deyək ki, məlumatlar verəcəklər. Amma o gənci o günə salan adam var axı. Şahbaz demişkən, o məmur kimdir, o məmur. O məmur tapılıb cəzalandırılmalıdır. Xalq bu günə soran sizi, bax, bu dəqiqə bu yazıları yazmağa məcbur edən məmurlar ordusu var. Cinayətkar qruplar var ki, talirlər bu ölkəni. Bu millətin axırına çıxırlar. Dövlətçiliyimizi məhv edirlər. Ona görə də mən şəxsən çox narahatam. Mən narahatam vətəndaş kimi. Çox adam mənə deyə bilər ki, sus, nə bilim. Mənim heç nədən qorxum çəkiləcəyim yoxdur. Mən tam əminəm ki, burada oturduğum vaxtda mənim deyimə baskın edə bilərlər. Mənim də körpə 2-3 yaşlı nəvələrimin gözünün qabağında vəhşili edə bilərlər. Mən hər şey gözləyirəm. Amma başqa yolumuz yoxdur ki, sən sus, mən susum, o sussun. Bu məmləkət mənim məmləkətimdir, mənim vətənimdir. Mən onu öz qanımla da olsa, son damlı qanımı töhməklə də olsa, balalarımın, övladlarımın qurban getməsi ilə də olsa, batmasına imkan verməyəcəm və çalışacağam bu yolda. Dostlar, başa düşün. Sizin bir təminatınız varmı, siz dəqiq bilirsinizmi ki, deyək ki, Azərbaycanda bu tip siyasətin aparılmasına rəhbərliyi ilə adamın özü, hansısa konkret məmur, ermənidir, yoxsa erməni deyil. Erməni agentidir, Rus agentidir ya yox. Bunu bilirsinizmi? Yox, heç bilmir. Prezidentə bu məsləhəti verənlərin kimliyinə xəbəriniz varmı? Bax, bu siyasəti aparan, bax, bu polis ki var ya, xalqın qızın qadını aparır, salır, polis otağında döyür, söyrincidir ki, sən qardaşına zəng eləməlisən. Zəng elətdirir. Bu ağlayan bazının səsini bütün dünyaya yaydırır. O polisin şəxsən Azərbaycanda qarşıdurma yaratmaq, Azərbaycanda Suriya vəziyyətini yaratmaq üçün Rusdan və ya Ermənidən tapşırıq almadığına siz əmin misiniz? Ha? Soruşuram sizdən. Siz əmin misiniz ki, bu adamlar məhz erməni deyirlər və ya da erməni təşkilatının tapşırığını deyiləmirlər? Siz nə bilirsiniz bunu? Bəlkə elə bu məmur şantaj olunubdur. Şantajın min yolu var. Şantaj olunubdur. İndi də o şantaj qarşısında Azərbaycanda qarşı durma yaratmaq üçün, milləti bilə qırdırmaq üçün, dövləti zəiflətmək üçün məhz bu məsləhətləri verib, bu adımlar atırlar. Ona görə də ətrafınızda baş verənlərə laqeyd qalmayın. Və laqeyd qalma haqqımız da yoxdur. Bir dəfəli bilmək lazım. Mən dönə-dönə təkrarlayıram. Bu mənim sözüm deyil, sevgili Peyğəmbərimizin sözüdür. Gəminin dibini, deşənləri seyr edənlər özləri də qərq olacaqlar. Kasıb da, varlı da qərq olacaq. Vəzifəli, vəsvəsiz də qərq olacaq. Zəif də, sağlam da, xəstə də qərq olacaq. Necə ki, Suriyada qərq olur. Bunu biz nə qədər deməliyik? Qardaş, biz nə vəzifə istəyirik, nə mal mülk istəyirik. Biz insan kimi yaşamaq istəyirik. Xalq üçün ona çörəyi verənin kimliyinin əhəmiyyəti yoxdur. Əgər bu günləri Azərbaycanda İlham Əliyev, onun komandası, normal bir seçki keçirəcəksə, həqiqi mənada qanun seçki keçirəcəksə, xalqa çörək verəcəklərsə, məhkəmələrdəki bu rüşvət olu yığışacaqsa, vətəndaş özünü azad, sərbəst hiss edəcəksə, istənilən adam, istədiyi iqtisadi fəaliyyətlə məşğul olacaqsa, onun üçün nə fərqi var ki, prezident İlham Əliyevdir, yoxsa Qurban Məmmədov?
Xalqın buna əhəmiyyəti yoxdur. Bugün İlqar Məmmədov həbsdə saxlanılır. Realın lideri. Niyə? Axı bu adamın nə günahı var? Bu İlqar Məmmədov bəyən bu xalq üçün sizin hakimiyyətdə olan mən gündəlik rüşvət alan, deyək ki, Beynəlxalqdan 8-9 milyard oğurlayan məmurlardan qorxuludurmu? Bugün 160-dan çox siyasi məhbus var. Bu siyasi məhbusların hansı bu günləri Azərbaycan dövlətinin büdcəsini talan edilənlərdən daha çox ziyanlı və qorxuludur? Heç birindən. Əksinə, ümmətin malını yeyən daha təhlükəlidir. İctimai mala xor baxan daha qorxuludur. Nəinki söz deyib, etiraz edib, tənqid edib həbs olunanlar. Millətimizi, yenə deyirəm, düşdüyü bu vəziyyətdən xilas etməyin bircə yolu var. Biz xalq olaraq əl-ələ verməliyik. Kütləvi etirazı elə hala çatdırmalıyıq ki, hakimiyyətdə olan bəzi cahillər və nadanlar xalqa qarşı silah işlətməyə cəsarət eləməsinlər. Görsünlər ki, bu xalq o qədər toparlanıbdır ki, ona qarşı açılan atəşi ayaqları altında tapdalayıb üstündən keçəcəklər. Atəş aşmağa cəsarət eləməsinlər və məcbur qalıb vəziyyəti dəyişdirsinlər. Ya bu hakimiyyət özü-özünü dəyişdirməlidir, ya da bu xalq onu mütləq dəyişdirəcək. Onun başqa yolu yoxdur. Çünki baş verən hadisələr ora aparır. Hələlik biz ümid eləyək ki, hakimiyyətdə də sağlam fikirli insanlar tapılacaq. Baş verən bu hadisələrə, bu gənclərin ailələrinə qarşı törədilmiş bu ədəbsiz, bu tərbiyəsiz, bu əxlaqsız hərəkətlərə son qoyulacaq və o adamlar cəzalandırılacaq. Nəhayət ki, ölkəmizdə bu ictimai gərginlik aşağı salınmalıdır. Seçki prosesi başlayıbdır. Bu seçkini biz qanunsuz hesab edirik. Biz onu boykot edirik. Biz xalqın onda iştirak etməməyə çağırırıq. Çalışacağıq ki, hər bir məntəqədə nəzarəti qoyulsun. Seçki qanunsuzluqları hamısı rəsmiləşdirilsin və s. və s. Amma bu siyasi mübarizədir. Mən bunu etdiyimə görə sən gəlin mənim arvadımı, qızımı polisə aparacaqsansa, bunun cavabı daha pis olacaq. Yenə deyirəm, söymən nökər dədəmi, söymüyüm xan dədəmi. Xahiş edirəm, müxalifətli iqtidarlı, qozalı cavanlı, hamı atalarımızın bu sözünü qulağında sırğ eləsin. Dostlar, vaxtınızı mən çox aldım. Bu, biraz hüquq mövzusunu kənara qoyub bu şeyləri deməliydim mən. Çünki çoxlu suallar daxil olur. Tələb edirlər. Dostlar, tələb edirlər ki, niyə susursam, bu barədə danışmaq lazımdır. Əvvəla mən heç bir susmamışam. Mövqeyimi deyirəm. İmkanım daxilində. Mən heç bir partiyanı burada təmsil eləmirəm. Heç bir birləşmənin üzvü deyiləm. Milli Şuradan 2-3 yıl bundan qabaq çıxmışam. Mən sırf müstəqil quşunaz kimi müstəqil bir ziyalı kimi danışıram. Heç bir birliyin üzvü deyiləm. Mən danışıram hüquqşünas Məmməd Qurban Cəlaloğlu kimi. Sabah lazım gələcək xalqımın qarşısında bir qul kimi ölmək, ona da hazıram. Mənim üçün fərqi yoxdur. Kim haqsızlığa qarşı, ədalətsizliyə qarşı çıxacaqsa, mən onun yanındayam. Təmənnası olaraq. İndi dediklərim yalnız öz mövqeyimi ifadə edir. Heç bir partiyanın və birliyin adından da heç kəsdən danışıq aparmamışam və danışmaram. Mən ümid edirəm ki, son vaxtlar öz adımdan apardığım müxalifətdə olan bəzi dostlarımızla danışıqların nəticəsi tezliklə bəhrə verəcəkdir. Onlar toparlanacaqlar. Xalq Azərbaycan müxalifətinin bir platformada mübarizə apardığını da şahid olacaq inşallah. Allah hamımızın köməyi olsun. Sizi Allah qorusun. Allah Azərbaycanımızı qorusun ki, növbəti söhbətlərimizi əmdəmanlıq şəraitində apara bilək. Mən çox narahatam. Və xahiş edirəm, siz də narahatçılığınızı içinizdə gizlətməyin. Mütləq bir ruzə verin. Kim hansı formada bazarır, o qaydada. Təşəkkürlər, çox sağ olun. Sizə Allah'a tapşırıram. Gedəniz xeyrə qalsın. Sağ olun.